Salam, hər vaxtınız xeyirli olsun. Namazov 4-cü sinif çalışmalar kitabından izahlara davam edirik. Növbəti mövzu vurma əməlinin xassələri. İlk öncə vurma əməli nədir? Bu haqda danışaq. Vurma hasil almaq üçün bir ədədin digər ədədə yaxud özü-özünə vurulmasına deyilir. Vurma əməlinin xassələri 3-dür. Yəni 3 xassəsi var. Hansılardır? Yer dəyişmə, qruplaşdırma və paylama xassalarıdır ki, ilk öncə yer dəyişmə və qruplaşdırma xassaları haqqında bugünkü mövzumuzda danışarıq. Yer dəyişmə nədir? Vuruqların yeri dəyişilsə, hasil dəyişmir. İlk öncə vurmanın komponentləri haqqında danışaq. Yəni, vuruq bərabərdir hasil. Vuruqların yeri dəyişilsə, məsələn, A vurulsun B bərabərdir B vurulsun A-ya. Yəni A ilə B-nin hasili B ilə A-nın hasilinə bərabərdir. Qruplaşdırma xassəsində isə 2-dən çox vuruq varsa, bu vuruqları qruplaşdırıb ayrı-ayrılıqda yer dəyişmə ilk xassədə, yəni yer dəyişmə xassəsindən istifadə edərək qruplaşdıra bilərik. Məsələn, A vurulsun B vurulsun C bərabərdir A vurulsun C vurulsun B və yaxud da necə yazarıq B vurulsun C vurulsun A. Yəni ki, yer dəyişmə xassəsindən istifadə edib qruplaşdıra bilərik. Daha ətraflı çalışmaların izahı zamanı danışarıq. Ona görə də kiçik çalışmaları buranı silək. Paylama qanunu haqqında növbəti izahda danışacağımıza görə, yəni burada məlumat verməyə ehtiyac duymuram. Çünki növbəti mövzu paylama xassəsinə aid olacaq. Ona görə də səbirli olaq. Keçək çalışmalara. İlk çalışma 1-dir. 1-də görək nə yazır? Yazır ki, vurmanı yer dəyişmə və qruplaşdırma xassələrini tətbiq etməklə hesablayın. Yer dəyişmə və qruplaşdırma. Diqqətli olaq, biz bilirik ki, yuvarlaq ədədlərə vurma daha rahat olduğuna görə ilk ifadəyə baxırıq ki, 5 ilə 2-ni bir-birinə vursaq, ilk öncə bunların hasilini tapsaq, 5 ilə 2-nin hasili əlbəttə ki, yuvarlaq ədəd 10 olacaq. Onu 83-ə vurmaq daha rahat olacaq. O zaman yazırıq 5 vurulsun 2 vurulsun neçə? 83. Bu da bərabərdir. 5-i 2-yə vururuq 10, onu da 83-ə vursaq, 1-i 83-ə vururuq 83, ardına bir dənə də 0 əlavə edirik. Bu deyəcək, neçə? 830. Bu qədər. 1-ini də yazaq. 9 vurulsun, 20 vurulsun, 5. 9-u 20-yə vursaq bir qədər çətin olacaq daha sonra 5-ə. Yəni, 20 ilə 5-in nə hasili? Nəyə bərabərdir? 100-ə? 100-ü 9-a vurmaq daha rahat olacaq. O zaman qruplaşdırırıqsa, neçəni 20 ilə 5-i qruplaşdırıq. Yazarıq 9 vurulsun, 20 vur 5. Bu da bərabərdir. 9 vurulsun, 20-ni 5-ə vurub 100 eləyir. 100, bu da bərabərdir. 9-u 100-ə vurub 900. Birini də yazaq. Mənə elə gəlir ki, daha sonra çətin olmayacaq və sondan yazaq bunları. Qətli olaq. Məsələn, 8-i yazırıq. 8-i yazırıq. 8 vurulsun, 73 vurulsun, 5-dir. Burada nə edirik? İlk öncə 8-i 5-ə vura bilərikmi? Bəli, vura bilərik. 8-i 5-ə vururuq. Nəsə edir? 40 edir. O zaman yazırıq 8 vurulsun, 5. Daha sonra vurulsun, 73. Bu da bərabər 8-i 5-ə vururuq 40 eləyəcək. 40-ı da 73-ə vururuqsa, bu da bərabər 4 dəfə 73, 4-ü 73-ə vurmaq 100, 280, 292, 292, daha sonra bir dənə də 0 var, 40-dəki 0-ı da əlavə edir. Yəni, bu deyəcək nə? 2920-yə bərabər olacaq. Bu qədər. Digərləri mənə eləcək ki, bu yoldan istifadə, yəni bu qaydadan istifadə edib tapmaq çətin olmaz. Buranı silə keçək növbəti çalışmadan bir neçə nümunə də oradan yazaq, davam edək. Növbəti çalışma 2-2-də yazır ki, boş xanaların yerinə elə ədədlər yazın ki, bərabərlik doğru olsun. Qruplaşdırıblar, 5-i hər hansı bir ədədə vurublar və ilk öncə baxırıq ki,
mötərizə daxili ilk həll olunur və 5-i həmin ədədə vurduqdan sonra hasildə 15 alınır. Hansı ədədi 5-ə vurduqsa 15 alınır? Bunu bilmək üçün vurma cədvəlini bilməliyik əlbəttə. Bilirik ki, 5-i 3-ə vuranda 15 edir. Deməli 5 dəfə 3-ün 15, 15-i də 7-yə vururuq. Elə neçəyə bərabərdir? 105-ə bərabər olacaq. Bizdən 105-i istəmir, sadəcə boş xanaları doldurmaq lazımdır. 4 vurulsun, 7-ni neçəyə vuranda 21 eləyir? Əlbəttə ki, 3-ə vuranda. 6 vurulsun, 8 vurulsun, 3. Burada boş xananın yerinə neçə yazmalıyıq? Əlbəttə ki, 6 yazılıb burada. Sadəcə 8 ilə 3-ün hasilini yazarıq. 8 ilə 3-ün hasili də bərabərdir 24-ə. Digərlərini də bu şəkildə həll etmiş olarıq. Vaxt itirməyək, keçək növbəti çalışma 3-ə 3-də görək nə yazır. Yazır ki, birinci ədəd 6, hər sonrakı ədəd isə əvvəlki ədəddən 5 dəfə böyük olan 3 ədədi yazın. 3 ədədi yazaq. Birincisi neçədir? 6-dır. Daha sonrakı əvvəlkindən 5 dəfə böyükdür. Yəni ki, 6-dan 5 dəfə böyük neçə olacaq? Əlbəttə ki, 6-nı 5-ə vururuq. Bu da edəcək 30. Daha sonrakı isə, yəni bu birinci oldu. Bu ikinci həddi. Üçüncü həddini istəyirsiniz ki, 3 belə ədədin yazılmasını istəyir. Olan 3 ədədi yazın. Üçüncüsü isə özündən əvvəlki, yəni 30-dan 5 dəfə böyük olacaq. 30-u da 5-ə vururuq. Bu da bərabərdir neçə eləyəcək? 150. Bu qədər. Başqa bir şey də bizdən istəmir. Keçirik növbəti çalışma. 4-ə görək 4-də nə yazır? Vurma əməlini yerinə yetirmədən hansı hasilin böyük olduğunu müəyyən edin. Hansı hasilin böyük olduğunu necə müəyyən edirik? Baxırıq ki, hasillərdən, yəni birincisinə baxaq. Hasillərdən hər iki hasildə, daha doğrusu hasillərdən biri yox, vuruqlardan biri eynidir. O zaman 823 sanki ixtisar aparırıq, saymırıq bunları. Baxırıq burada nə qalıb? 9 ilə digər vuruqları müqayisə edir. 9 ilə 7-ni müqayisə. Hansı böyükdür? Əlbəttə 9 böyüksə deməli 823 vurulsun. 9 daha böyük olacaq. Növbətləri yenə də nəyini müqayisə eləmək üçün sanki 156 bərabər olan vuruqlar üstü örtülür, hesablanmır. Hesablanmır deyəndə yəni ki, İxtisar gedir sanki. Yerdən nə qalacaq? 6 ilə 9. Digər vuruqlardan hansı böyükdürsə, deməli, həmin hasildə nə olacaq? Böyük olacaq. 8 vursun 223, 233 vursun 8. Burada nə edirik? 8-ləri, əlbəttə, eyni olanları ixtisara aparır. Yerdə 223 qalır, 233. 233 böyük olacaq. Deməli, 233 ilə 8-in hasili də böyükdür. 5, 5-lər getdi, yerdə qaldı 723, 713. Əlbəttə ki, 713, 723 daha böyükdür. Keçirik növbəti çalışma 5-ə görək 5-də nə yazır? 5-də yazır ki, A üstəgəl 67 bərabərdir 72 olarsa 4A vurulsun 5 ifadəsinin qiymətini tapın. İlk öncə nə edirik? Burada A-nın qiymətini tapıb yerinə qoyarıq. Daha sonra da 4A vurulsun 5 ifadəsinin qiymətini tapmış olarıq. Yazaq burada A üstəgəl 67 bərabərdir 72. A bərabərdir. Yəni ki, məhsul toplananı tapmaq üçün nə edirik? Cəmdən məlum toplanan çıxırıq. 72 çıxılsın 67. A da bərabər olacaq neçəyə? 5-ə. Deməli, A 5-dirsə burada A-nın yerinə 5-i yazarıq. 4 vurulsun 5. Vurulsun yenə də 5 olacaq. Bu da bərabərdir. 20 vurulsun 5 bərabərdir 100. Su ifadəsinin qiymətini tapdıq. Daha bir şey də soruşmur bizdən növbəti çalışma 6-dır görə 6-da nə yazır amma buranı bir qədər silək davam eləyərik. Növbəti çalışma davam eləyək 6-da. 6-da yazır ki 828 ədədini 5-ə vurub alınan hasili 4-ə vursaq həmin ədəd neçə dəfə artar? Əlbəttə ki, söz 828 ədədindən gedir neçə dəfə artacağından. Əgər bir dəfə 5-ə vururuq, daha sonra 4-ə vururuq, ümumilikdə 5 vurulsun 4 bərabərdir 20 dəfə artmış olacaq. Keçirik növbəti ifadəyə baxırıq. Yazır ki, 95 ədədini 2-yə vurub alınan hasili 5-ə vursaq, həmin ədəd neçə dəfə artacaq? Əlbəttə ki, 2 və 5-in hasili 5 bərabərdir 10 dəfə artmış olacaq. Bu qədər. Keçək növbəti çalışmaya görək. Buranı da təmizləyək.
Növbəti çalışma 7-də görünəcək yazır. 2013 çıxılsın ay üstəgəl B bərabərdir. 1997 olarsa 4 vurulsun ay üstəgəl B vurulsun 5 ifadəsinin qiymətini tapın. İlk olaraq nə edirik? Ay üstəgəl B'yi tapırıq. Ay üstəgəl B'yi tapmaq üçün də 2013'dən 1997'ni çıxarıq. Burada da nə qalacaq? 2013'dən 97'ni çıxırıqsa yerdə 6 qalacaq. Deməli, A üstəgəl B bərabərdir neçəyə? 6-ya. A üstəgəl B 6-dırsa o zaman 4 vurulsun, neçə 6 vurulsun, 5 olacaq ki, burada da bərabərdir. İlk öncə yuvarlaq ədədlər hansıdır? 6 ilə hansıların hasili yuvarlaq ədəddir daha doğrusu. Ya 4 ilə 5-in hasili olacaq, ya da ki 6 ilə 5-in hasili olar. O zaman yazırıq 4 vurulsun, 6 vurulsun, 5. Başlayın. Mütərzəni daha sonra yazdım. Bu da bərabər 4 vurulsun 30. 4 dəfə 3-ün 12. Bir dənə də 0 var. 120. Və yaxud da 4 vurulsun 5 qruplaşdırarıq. Vurulsun 6. Bu da bərabərdir 20. Vurulsun 6. Hər ikisində neçə aldıq? 120 aldıq. Bu qədər. Keçək növbəti çalışmalara. Bir qədər də düşək aşağı. Növbəti çalışma 8. 8-də yazır ki, bazarda bir gündə hər birində 40 kg olan ən kisə kartof satıldı. 1 kg 1 kiloqram kartofun qiyməti 50 qəpik olarsa, bir gündə neçə manatlıq kartof satılmışdır? Məsələnin həlli üçün ifadə qurun və n bərabərdir 30 olduqda qiymətini hesablayın. İlk öncə ifadəni quraq, sonra n-i yerinə yazarıq. Bir kisədə 40 kiloqramdır. N dənə kisədir. Ümumilikdə neçə kiloqram kartof satıldığını tapırıq. Yəni, birinci olaraq neçə kiloqram kartof satıldığını tapırıq. O zaman nə edirik? 40-ı vurarıq N-ə. Və taparıq ki, 40 vurulsun N kiloqram. Yəni, ümumi kiloqramı, ümumi kütləni tapırıq nə qədərdir? Və 1 kiloqramı 50 qəpikdən satıblarsa, 40 N kiloqramdırsa, 40 N-i də vurarıq neçəyə? 50-yə. Bu da bərabərdir. 4 dəfə 5-in 20, 2 dənə də 0 əlavə 2000 n qəpik. Qəpiyi də əgər ki manata çeviririksə, bu da bərabər deyəcək. Görək ki 100-ə bu deyəcək 20 n manat. Nəysə, bu ifadəni qurduq. İndi nə edirik? N-in yerinə sadəcə qiymətini yazırıq. 30-u yazırıq. 40 vurulsun 30 vurulsun 50. Bu da bərabərdir. 40-ı 30-a vururuq. Neçə edəcək? 12, 4 dəfə 3-ün 12. 2 dənə də 0 var hər vuruqda. Bunları da yazırıq. Yəni, qruplaşdırır da sancı. Qruplaşdırma ehtiyac yoxdur. Çünki yuvarlaq ədədlər olduğuna görə. Yəni, burada sadəcə ardıcılıqla həll etmək olar. Və yaxud da qruplaşdıra da bilərik. Neyin edik? 1200 elədi. 1200-ü də növbət dəfə 50-yə vururuq. Bu da bərabər deyəcək. Neçə? 6 6000 yox, daha doğrusu 60000. Çünki 12-ni 5-ə vururuq. 60 eləyəcək. 3 dənə də 0 da əlavə elədik. Neçə idi? 60000 nə qəpik. Bu da bərabərdir. Əgər ki manata çeviriksə 100-ə bölürük. 100-dəki sıfırların sayı qədər nə olacaq? Sola doğru gedərik, yerdə qalacaq 600 manat. Deməli 600 manat nə deyir? Bir gündə neçə manatlıq kartof satılmışdır? Bir gündə 600 manatlıq kartof satılmışdır. Cavabını aldıq. Bu qədər. Əgər ki, deyək ki, bir qədər də aydınlıq gətirək. Biz bunu bir şagird üçün, yəni tam olaraq başa düşəcək şəkildə yazırıqsa, nə edirik? Artıq şərt qururuq. Şərt qurmaq üçün də ilk nəyi tapırıq? Bir gündə satılan kartofun kütləsini tapırıq. Bir gündə 40 kiloqramlıq N kisə satırıldı. N 30-a bərabərdirsə, tapırıq birinci sual nə olacaq? Bir gündə neçə çıx kartof satıldı? Nəysə, yazdıq mı? O zaman eləyirik, 40-ı vurarıq 30-a. Bu da bərabərdir. Eləyəcək neçə? 1200 kiloqram. Daha sonra ikinci sualımız nə olacaq? Bir gündə satılan, yəni burada yazılıb, bir gündə satılan, bir gündə neçə manatlıq kartof satılmışdır? 1200-ü vururuq 50-yə. Bu da bərabərdir 60000 qəpik eləyəcək. Bunu da çevirsək manata, bu da eləyəcək 600 manat.
Bu qədər. Bu oldu nə? Bir gündə satılan. Neçə manatı kartof satıldı bu. Keçirik növbəti çalışma 9-a. Görək 9-da nə yazır? Yazır ki, maşına 50 yeşik yüklədilər. Hər yeşikdə 8 qutu və hər qutuda 1 kiloqram qənd var idi. Maşına cəmi neçə kiloqram qənd yüklədilər? İlk öncə neçə maşına 50 yeşik yüklədilər? Bu olur nə? 50. 50 yeşik. Hər yeşikdə neçə dənə qutu var? 8 qutu var. Vururuq 8-ə. Və hər qutunun içərisində də 5 kiloqram varsa, bunu da vuraraq 5-ə. Bu da bərabərdir 50 vurulsun. Deyək ki, 8 vurulsun. Əgər qruplaşdırırıqsa 5. Bu da bərabərdir 50 vurulsun 40. 8-i 4-ə bu 8-ə 5-i 4-ə vuraraq yiyəcək 20. 2 dənə də sıfır əlavə elədi. Neçə idi? 2000 kiloqram. Başqa bir şey deyil. Neçə kiloqram deyir? Biz kiloqramla da saxlayırıq bunu. Kiloqramla tapmışıq. Bu qədər.